Azərbaycanla sərhəddə baş verən proseslər nə demarkasiya, nə də delimitasiya hesab edilə bilər. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan bugün hökumətin iclasında bildirib. Paşinyanın sözlərinə görə, Sünik bölgəsində sərhəd məntəqələrinin müəyyənləşdirilməsi prosesləri davam edir və bu işin öz nüans və çətinlikləri var. Bu iş Sünik və Ermənistanın təhlükəsizliyi üçün aparılmalıdır. Bizim və Müdafiə Nazirliyinin mövqeyi ondan ibarətdir ki, bu fəaliyyətlə Ermənistan və Sünik üçün yeni bir təhlükəsizlik sistemi formalaşdırılır, deyə Paşinyan qeyd edib. Paşinyan bildirib ki, sərhəd məsələlərinin yenidən ortaya çıxa biləcəyi iki yaşayış məntəqəsi var, Urud və Şurnuxu kəndləri. Onların ətrafında gündəlik işlər davam edir. Bu suallar müəyyən ağrılı vəziyyətlərə gətirib çıxara bilər. Ancaq əmin etmək istəyirəm ki, Ermənistanın maraqlarının qorunması ilə bağlı sualların ortaya çıxdığı bütün hallarda hökumət tam kompensasiya verəcək və vətəndaşlarımızın maraqları qorunacaq, deyə Paşinyan əlavə edib. We'll be right back.